Ermənistan tərəfindən Qarabağda qanunsuz silahlı birləşmələrin tərkibinə cəlb olunan Rusiya vətəndaşı Dubakov Eduard Sergeyeviç barəsində cinayət işi üzrə məhkəmə prosesi keçirilib. Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Samir Əliyevin sədrliyi ilə keçirilən prosesdə şahid dindirilib. İttihama görə Eduard Dubakov Azərbaycan torpaqlarına qanunsuz səfər edərək Kəlbəcər rayonu ərazisində hərbi təlimlərdə iştirak edib. Daha sonra bu il yanvarın 14-də təxribat törətmək məqsədi ilə Türkiyədən Bakıya gəlib. Keçirilən əməliyyat nəticəsində Eduard Dubakov saxlanılıb. Onun barəsində cinayət məcəlləsinin müvafiq maddələri ilə ittiham verilib.